dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız tanınmış iqtisadçı ekspert Natiq Cəfərlidir. Biz onunla hökumətin qəfləti bahalaşma qərarından, işıq və qazın qiymətlərinin artırılmasından, həmçinin gözlənilən növbəti bahalaşma dalğasından danışacağıq. Xoş gəlmisiniz Natiq bəy. Xoş gördük. Əvvəlcə soruşaq ki, hökumətin tarif şurasının 28 noyabr tarixli qərarı nəyi dəyişəcək? Necə onu qiymətləndirirsiniz? Nə üçün bunu qiymət artımı yox, diferensiasiya adlandırdılar? Əslində, birinci bunun səbəbini araşdırmaqda yarar var məncə. Çünki hökumət büdcədə ciddi problemlərin yaşandığından sonra büdcə kəsintilərinə, büdcədə olan bəzi subsidiyaların ləğv edilməsinə qərar verib. Amma çox təəssüf ki, əsas yükü yenidən vətəndaşın çiyninə qoymaq yolu ilə bu addımları atır və büdcədən ayrılan çox böyük həcmdə subsidiyalar var idi. Təbii insarçılara, o cümlədən SOKAR-a, o cümlədən Azər Enerjiya, Azər İşığa və bu subsidiyaların azaldılmasının yeganə yolunu idarə etmənin təkmilləşdirilməsindən deyil də vətəndaşların çiyninə əlavə yük qoymaqdan keçdiyini düşündü çox təəssüf ki, hökumət və bu yolla büdcədə yaranan problemləri və özünün təbii insarçılarında yaranmış problemlərin həllini həll etməyin yolunu ancaq bu şəraitdə gördü. Əslində, baş verənlər hələ Azərbaycan cəmiyyəti və insanlar bir müddət sonra daha kəskin hiss edəcəklər. Çünki bugün verilmiş, yəni bir neçə gün bundan öncə verilmiş qərar sonradan bütün sahələrə ciddi təsir göstərməklə, qiymətlərin bütün sahələrdə artımının sürətini artırmaqla insanların cibinə daha ciddi ziyan vuracaq. Bugün hələ isti-isti biz bunun ancaq teoretik olaraq necə baş verəcəyini, hansı ancaq işıq və qaz üzərindən qoyulmuş kvotaların aşıb-aşmayacağımız haqqında düşünürüksə vətəndaş olaraq, bir müddət sonra bu kiçik və orta sahibkarlara, biznesə, xidmət sahələrinə, istehsalat sahələrinə təsir etdikdə biz bunu gündəlik güzaranımızda, qiymətlərin artımında daha ciddi şəkildə hiss edəcəyik. Əslində, baş verənləri çox təəssüf ki, hökumət nümayəndələri və rəsmi şəxslər qənaət rejiminə keçidlə əlaqələndirirlər, insanların israfçı olması ilə vətəndaşların daha çox israf etməsi ilə əlaqələndirirlər. Güya bunun qarşısını almağın yollarından biri kimi qiymət artımını nəzərdə tuturlar. Əslində, çox məntiqsiz bir yanaşmadır. Çünki bu təbii insarlar, dövlətin nəzarətində olan təbii insarlar satıcıdır. Məntiqlə, iqtisadiyyatda satıcı daha çox mal satmağı düşünür. Onun vətəndaşın o maldan necə istifadə, o məhsuldan necə istifadə etməsi onu düşündürməməlidir məntiqlə. Çünki o daha çox məhsul satırsa, daha çox xidmət satırsa, daha çox pul qazanır. Və burada israfçılıqdan danışmaq yersizdir əslində. Və vətəndaşlarda da indiki iqtisadi durumda, maliyyə vəziyyətləri o vəziyyətdə deyil ki, o həddə deyil ki, israfçılığa yol versinlər. Əslində, israfçılıqla mübarizə və yaxud da israfçılıq məsələsinin gündəmə gəlməsi İnsanların ekoloji tərbiyəsi ilə birbaşa əlaqəli olmalı idi. İnsanlara kütləvi informasiya vasitələri, televiziyalar vasitəsilə bunun bir aşılanması olmalı idi, bunun bir izah olunması prosesi baş verməli idi. Necə ki, bu sivil ölkələrdə baş verir, necə ki, bunu sivil toplum vasitəsilə izah etməyə, jurnalistlər vasitəsilə, akademik çevrələr vasitəsilə izah etməyə çalışırlar. Bizdə isə güya israfçılıqla mübarizə ilə qiyməti qaldırırlar. Bu da tam məntiqsizlikdir və vətəndaşların cibinə bir müddət sonra daha ciddi təsir göstərəcək. Əvvəlki qiymətlə bir limit qoyulub, tarif şurası limit qoyulub. Məsələn, illik 1500 kubmetr qaz, aylıq da 250 kilovat saat limit hədd var. Sizcə bu hədd yetərlidir mi? Bu həddi kimlər müəyyən ediblər? Hansı standartlara əsasən müəyyən olunub bu hədd? Kifayət qədər aşağı hədlər müəyyən olunub və mövsümdən asılı olaraq bu hədlərin keçirilməsi şansı kifayət qədər yüksəlir. Ən azından, məsələn, yay mövsümündə siz kondisionerlərdən istifadə edəcəksinizsə vətəndaş olaraq və yaxud da hər hansı bir cihazlardan daha çox istifadə edəcəksinizsə 250 voltluq limiti ay ərzində keçməyiniz mümkündür və bu baş verəcək əslində. Bu təqribən indiki tariflərlə hesablasaq, köhnə tariflərlə hesablasaq 17 manat 50 qəpik edir. Yəni siz əgər evinizdə yandırdığınız elektrik enerjisinə görə vətəndaş olaraq 17 manat 50 qəpikdən nə qədər çox artıq elektrik enerjisi sərf etsəniz,
onun yeni qiymətlə, yəni hər kilovat üçün 11 qəpiklə verməyə məcbur olacaqsınız. Yəni bu o qədər aşağı həddir ki, ancaq 2-3 otaqlı mənzildə yaşayan normal orta statistik vətəndaşın bu həddi hər ay keçməsi mümkündür və çox güman ki, keçəcəkdir. Bəli, xırda mənzillərdə yaşayan, bir otaqlı mənzildə yaşayan və yaxud da tək yaşayan, çox kiçik ailə üzvləri ilə bir yerdə yaşayan insanlara ola bilər ki, bu həddi keçməyə müəyyən dərəcədə, keçməməyə daha doğrusu müəyyən dərəcədə buna nail olsunlar. Amma əhalinin böyük əksəriyyətinin bu həddi, yəni 250 kilovatlıq həddi, 17 manat 50 qəpiklik ödənişi həddini keçməsi gözlənilir. Düşünürəm ki, bir çox ailələr bu problemlə qarşılaşacaq. Qaz məsələsinə gəldikdə isə burada ümumiyyətlə vəziyyət daha da acınacaqlıdır. O mənada ki, 1500 kubmetrlik qaz həddi qoyulub il ərzində və soyuq havalarda kombi ilə sobalarla, qaz sobaları ilə evlərini qızdıran insanların soyuq havalarda bu həddi keçməsi bir neçə ay çəkəcək. Yəni biz qış mövsümündə təqribən qış mövsümünü 4 ay götürsək ya 5 ay götürsək, bu mövsümdə bu həddi keçməyimiz artıq biz bu limiti dolduracağıq vətəndaş olaraq. Və növbəti aylarda, yəni ən azından 6-7 ay növbəti aylarda biz daha baha qiymətlə, yəni 2 qat baha qiymətlə 20 qəpiklə hər kubmetrə görə ödəməyə məcbur olacaq. Yəni hər bir vətəndaş öz cibində, öz dolanışığında bugün artırılmış qiymətlərin təsirini hiss edəcək. Yəni deputatların və məmurların bir çoxlarının dediyi kimi kasıb əhaliyə təsir etməyəcək tezisi düşünürəm ki, keçərli deyil. Əslində bütün ailələrə bu qiymət artımının təsiri olacaq. Orta hesablama aparsaq, əhali qaz və işıq pulu üçün nə qədər artıb, yəni o limiti keçsə nə qədər artıq ödəmə eləyəcək? Məsələn 50% mi artıb, 2 dəfə mi artıb? Necə artıb? Qazda 100% də artıb, yəni 2 dəfə artıb. İşığın qiymətlərində limiti keçdikdən sonra 57% artıb təqribən. Yəni bu həddindən artıq bir dəfəyə çox kəskin artım deməkdir. Dünyanın heç bir ölkəsində təbii insarlarla, insarçılıqla məşğul olan dövlət qurumları belə kəskin artıma getməyə cürət etməzdi ən azından. Amma Azərbaycan reallığı bunu göstərdi ki, belə kəskin artıma gedildi və bu artımın vətəndaşlardan əlavə biznesə təsirləri haqqında kifayət qədər az danışılır bugün. Amma mən düşünürəm ki, bir müddət sonra kiçik və orta sahibkarlara, əsasən də kiçik və orta sahibkarlara ciddi təsiri və bunun da qiymətlərə yansımasını biz müşahidə edəcəyik. Yeri gəlmişkən, kiçik və orta sahibkarlar müəyyən tariflərdə güzəş gözləyirlər. Məsələn, onlar bildirirlər ki, Türkiyə, Rusiya kimi ölkələrdə gün ərzində bir neçə tarif var. Müxtəlif tariflərə görə, məsələn, gecə tarifi var, ona görə daha aşağı ödəmələr edilir. Bizdə niyə tariflər fərqli deyil? Bir tarifdir və günün bütün saatlarında eyni tariflə ödəmə edirik. Əslində, sadalanan ölkələrdə, əsasən də Türkiyədə bu işlə dövlət məşğul olmur. Bir çox ölkələrdə, yəni dünya ölkələrini götürsək, böyük əksəriyyətində artıq sistemi oturmuş ölkələrdə bu işlə dövlət məşğul olmur və şirkətlər məşğul olur. Türkiyənin özündə bir neçə şirkətlər var ki, əhali elektrik enerjisinin satımı ilə məşğul olur. Dövlət də tamamilə bu bazardan çəkilir. Və dövlət çəkildikcə də vətəndaşa xidmət göstərmək istəyən şirkətlər öz aralarında rəqabətə girərək daha yüksək xidmət, daha aşağı qiymət təklif etməyə başlayırlar. Bir çox Avropa ölkələrində biz bunu görürük. Məsələn, Londonda təqribən 12 şirkət əhaliyə elektrik enerjisini satmaqla məşğuldur. Və əhalinin seçim imkanları var ki, hansı tariflər uyğundursa, hansı keyfiyyətli xidmət alırlarsa şirkətlərdən onunla müqavilə bağlasınlar. Və infrastruktur da elə qurulub ki, insanlara seçim imkanı verir. Və məhz buna görədir ki, xaricdə bir çox Avropa ölkələrində, Türkiyənin özündə belə bayram günlərində, istirahət günlərində fərqli tariflər olur. Sanki siz telefon düşünün, yəni öz sayğacınızı telefona yüklədiyiniz pul kart şəklində sayğaca oturur. Bizdə çox primitiv bu həyata keçilir, amma orada sanki tariflərin sayğac tərəfindən daha tez və çevik tənzimlənməsi prosesi baş verir. Və bazar günləri, istirahət günləri, bayram günləri bir çox ölkələrdə ümumiyyətlə pulsuz qaz və elektrik enerjisinin verilməsi praktikası var. Və bu praktikanı Azərbaycanda tətbiq etmək üçün ilkin növbədə dövlətin bu işdən tamamilə çəkilməsi lazımdır. Dövlət nə əlindən buraxmaq istəmir nəzarəti, çünki burada ciddi korrupsiya sxemləri var, uzun illərdir ki, bu sahələrdə çox böyük
tapılıb, korrupsiya əməliyyatları həyata keçirilib və çoxlu miqdarda pullar qazanılıb. Nə bu sahədən çəkilmək istəmir, nə də ki, normal şəkildə vətəndaşa keyfiyyətli xidmət göstərmək istəmir. Əslində, Azərbaycanda dövlət öz yükünü azaltmaq istəyirsə, büdcəyə düşən yükü azaltmaq istəyirsə, bu sahələrdə bir özəlləşməyə getməlidir. Xüsusi mülkiyyətin idarə etməsinə verilməlidir. Amma bizdən barmaq təcrübəsi var. Çox təəssüf ki, belə bir təcrübə var. Bu təcrübə əslində Azərbaycanın investisiya mühitinin çox pis olduğunu və xarici investorların gözünü qorxutmaq üçün bir əməliyyat olduğu indi üzə çıxır. O zaman Azərbaycan hökuməti bu addımı atarkən düşünmədi. Çünki Barmeklə 25 illik müqavilə bağlanmışdı, amma bir neçə ildən sonra müqavilə tamamilə ləğv edildi və həmin şirkətin qoyduğu vəsait demək olar ki, batdı. Bu, investorlar üçün çox neqativ bir siqnaldır. Əslində, indi Azərbaycan investisiyalara da ehtiyacı var və bu, təbii insarlar, yəni kommunal təsərrüfat investorlar üçün ən cəlb edici sahələrdən biridir. Normal şərait qurulsa, qanunun aliliyi təmin olunsa və burada investisiya qoyulan şirkətlərə və şəxslərə bir təminat verilsə, düşünürəm ki, bu sahədə kifayət qədər güclü şirkətlər, xarici şirkətlər investisiya qoymaq istəyər və dövlət də öz yükündən tamamilə azad olar. Və sabah bir problem yarananda indi dövlətlə vətəndaş üzbəüz qalır. Dövlət vətəndaşdan gözləyir, dövlət də vətəndaşın üzərinə hər şeyi yükləyir. Amma xüsusi özəl sektorun əlində olsa bu sahələr, getdikcə bu praktika yayımlansa, vətəndaşla özəl sektorun mübahisəsi düşsə, məhkəmələrə müraciət etmək yolu ilə bunun həlli də daha da asanlaşar. İndi siz məhkəməyə müraciət etsəz belə, qarşınızdakı dövlətdirsə və dövlət həmişə Azərbaycan məhkəmələrində işləmə qaydasını Allaha şükür hamı bilir, dövlətin tərəfində olur məhkəmələr çox zaman. Ona görə də özəl sektorda olsa, özəl sektorla vətəndaş arasında olan mübahisələri məhkəmələr daha ədalətli həll etməyə meyilli olar. Əksər ekspertlər həm də bildirirlər ki, təbii qazın və elektrik enerjisinin qiymətinin artımı üçün ölkədə iqtisadi əsas yox idi. Bunu bölüşürsünüz? Təbii bölüşürəm. Hətta qazla bağlı ümumiyyətlə çox absurd bir situasiya yaranıb. Hətta SOKAR bu yaxınlarda özünün hasil etdiyi qazın maya dəyərini də açıqlamışdı. Təqribən 30 manat civarındadır 1000 kub metrə. Bugünkü köhnə qiymətlərlə belə bizə 3 dəfə baha satırdı. Yəni 100 manata satırdı 1000 kub metri. Hətta onu da nəzərə almaq lazımdır ki, SOKAR-ın hasil etdiyi qazdan əlavə beynəlxalq əməliyyat şirkətinin, yəni BP-nin operator olduğu şirkətin 94-cü ildə bağlanmış müqaviləyə əsasən neftlə birgə çıxartdığı səmt qazını Azərbaycan hökumətinə pulsuz verir. Və bu da təqribən ildə 2,3-2,4 milyard kub metr qazdır. Və nəzərə alsaq ki, Azərbaycan vətəndaşlarının, yəni vətəndaşlarının tamamının ildə istehlak etdiyi qazın həcmi cəmi 2,8 milyard kub metrdir. Belə çıxır ki, BP əhalinin istehlak etdiyi qazın tamamına yaxınını, 90%-ə yaxınını pulsuz verir hökumətə. Və hökumət bunu bizə, dövlət bunu bizə 100 manata satırdı. Hər 1000 kub metrini 100 manata satırdı. İndi isə 200 manata, limiti keçdikdən sonra 200 manata satmağı düşünür. 6 yəni, dəfə baha. Bəli, bu çox absurd bir situasiya yaranıb qazla əlaqəli. Elektrik enerjisi ilə də bağlı vəziyyət aşağı-yuxarı eynidir. Azərbaycan neft ölkəsidir və Azərbaycanda elektrik enerjisi əsasən ya mazutdan, ya təbii qazdan alınır. Hər ikisi də Azərbaycanın yerli məhsuludur. Yəni biz xaricdən nə mazut, nə qaz almırıq ki, ondan alınan elektrik enerjisinin məzənnə dəyişikliklərinə uyğun olaraq manatın məzənnəsinin ölməsi ilə əlaqəli qiymətləri qaldırsınlar. Halbuki rəsmi açıqlamada belə bir cümlə də yer almışdı ki, manatın ucuzlaşması ilə əlaqədar bu tariflərin dəyişməsi labüd idi. Yəni, bunun heç bir məntiqə əsası da yoxdur, iqtisadi əsası da yoxdur. Yeganə məqsəd dediyim kimi, büdcədə yaranan problemləri vətəndaşın cibi vasitəsilə həll etməkdir. Evet, bahalaşma qərarından sonra, tarif şurasının qərarından sonra 20-dən artıq deputat bunun yoxsullara, sadə vətəndaşa təsir etməyəcəyini bildirdi. Hətta müxtəlif iqtisadçı ekspertlər də bu sıraya qoşuldular. Məsələn, iqtisadçı ekspert Fikrət Yusifov bildirib ki, bu əhalinin 70%-nə təsir etməyəcək. Siz hansı rəqəmi söyləyə bilərsiniz? Məsələn, əhalinin neçə faizinə bu bahalaşma təsirli olacaq? Sırf elmi və iqtisadi nöqteyi nəzərdən yanaşsaq, elektrik enerjisinin və qazın istehlakı vətəndaşların həm də rifah halının göstəricisidir. Bir tərəfdən Azərbaycan hökuməti rəsmən elan edir ki, Azərbaycanda yoxsulluq cəmi 5%-dir.
Bir tərəfdən də elan edir ki, kasıb əhali 70%-dir. Yəni 70%-ə yaxın əhali elektrik enerjisini və qazı çox az istehlak edir. Çox az istehlak edirsə, deməli, bu rifah halının aşağı olduğunun göstəricisidir. Normalda Azərbaycanda bir nəfərə istehlak olunan enerjinin həcmi inkişaf etmiş ölkələrdən hətta indinin özündə belə 2-3 dəfə aşağıdır. Yəni, ölkə nə qədər çox inkişaf edirsə, vətəndaşın rifah halı nə qədər yüksəlirsə, bir o qədər də çox enerji istehlak edir. Yəni, burada hökumət əslində özü-özünü təliyə salıb. Bir tərəfdən rəsmi açıqlama ilə 5%-lıq cəmi kasıb təbəqənin olduğunu, az təminatlı təbəqənin olduğunu bəyan etməklə, digər tərəfdən də boynuna alır ki, rəsmi rəqəmlərdə 70%-ə yaxın insan çox kasıb vəziyyətdə yaşayır və onun istehlak etdiyi elektrik enerjisi və qaz kifayət qədər normalardan aşağı səviyyədədir. Əslində, bu açıqlamanın özü belə məntiqsizdir ən azından. Bir rəsmi rəqəmlərin digər rəsmi rəqəmlərlə uyğunsuzluğunu göstərir. Azərbaycanda təbii ki, bu normaları keçməyən insanlar olacaq. Yəni 250 kilovat ayda elektrik enerjisi və ildə 1500 kubmetrə yaxın qaz istehlak edən bir qrup insan olacaq. Bunun 5% olacaq, 10%, 20%. Bunun demək o qədər də çətindir indiki rəsmi rəqəmlərə baxdıqda. Amma söhbət ondan gedir ki, əslində bu rəqəm 30%, 40% da olsa, yerdə qalan 50-60% insan, vətəndaş bunun bədəlini ödəyəcəksə, bu azdırmı? Yəni, insanlar hətta rəsmi rəqəmləri belə götürsək, elan edilən rəqəmləri götürsək, 30% insanın cibinə təsir edəcəksə, bu Azərbaycan əhalisinin təqribən 3-də 1-ini təşkil edir. Bu da 3 milyona yaxın əhali deməkdir. Yəni, 3 milyon əhaliyə təsir edəcəksə, bu azdırmı? Azərbaycanda 3 milyon orta sinifə və yaxud da varlı kəsmə aid edilə biləcək şəxs varmı? Təbii ki, yoxdur. Yəni, hətta rəsmi rəqəmləri, elan etdikləri rəsmi rəqəmlərin özünü belə götürdükdə, 3 milyona yaxın insanın cibinə təsir göstərəcək ki, bu da kifayət qədər böyük rəqəmdir. Həmçinin maaş və pensiya artımından bağlı da söyləntilər var. Sizcə bu maaşların, pensiyaların artım həddi qiymətlərin bahalaşmasına adekvat olacaqmı? Büdcə layihəsinə baxdıqda, 2017-ci ilin büdcə layihəsinə, təəssüf ki, kəskin və yüksək həddlərdə pensiya və maaşların artımı gözlənilmir. Yeganə gözlənilən odur ki, yanvar ayının 1-də qanunvericiliyə uyğun olaraq rəsmi inflyasiya həddində indeksləşmə aparılacaq. Bugünə olan rəsmi inflyasiya təqribən 12%-dir. Deməli, ən yaxşı halda yanvar ayının 1-dən təqaüdlərin baza hissəsi və büdcədən maaş alan insanların maaşları 12%-ə qədər artırılacaq. Yəni, bu da təbii ki, ərzaq inflyasiyasını nəzərə alsaq və kommunal xərclərin belə sürətlə artımını nəzərə alsaq, böyük həcmdə artımını nəzərə alsaq, təbii ki, kifayət etməyəcək və çox təəssüf ki, əhali bundan 2017-ci ildə bundan artıq maaş və təqaüd artımını gözləməsin. Ən azından büdcə paketində bununla bağlı heç bir mənbə yoxdur. Böhranlı, ölkənin belə bir böhranlı vəziyyətində qiymətləri bahalaşdırmaq hansı fəsadlara səbəb ola bilər? İqtisadiyyatda, bank sistemində, əhalinin güzəranında, yəni nələr ola bilər? Azərbaycanda bu qiymət artımı, enerji daşıyıcılarının qiymətinin artımı bir çox fəsadları özü ilə bərabər gətirəcək. Çünki paralel olaraq Azərbaycanda manatın da dəyərdən düşməsi prosesini izləyirik. Deməli, ən azından valyuta məzənnəsində olan dəyişikliklərin qiymətə yansımasından əlavə, enerji daşıyıcılarının qiyməti də satış və xidmətlərin üzərinə gələcək. Satış qiymətlərinin və xidmətlərin üzərinə gələcək. Və nəzərə almaq lazımdır ki, mal və xidmətlərin istehsalında və xidmət göstərilməsində enerji daşıyıcılarının maya dəyəri bir çox sahələrdə 20-25% təşkil edir. Yəni, maya dəyərinin 20-25%-i məhz enerji daşıyıcılarının qiymətinə görə formalaşır. Və əgər nəzərə alsaq ki, bu qoyulan limitlər kiçik və orta sahibkarlara tamamilə bəs eləmir, kifayət qədər böyük həcmdə bundan artıq enerji, elektrik enerjisi və qaz sərfiyyatı olacaq. Deməli, qiymət artımına dolların məzənnəsindən əlavə təqribən 20-25%-lıqda bu qiymətin üzərinə enerji daşıyıcılarının qiymət artımı gələcək. Bəzi sahələr var ki, məsələn, istixanalar və burada qiymət artımı daha çox hiss ediləcək. Çünki istixanaları işlədən fiziki şəxslərdir, çoxu öz adına rəsmiləşdirib və sayğaclar qoyulub və istixanalarda işlənilən qazın həcmi, o qoyulan limit, 1500 kubluq limit təqribən bir həftə 10 günlük limitə bərabərdir böyük istixanalarda. Yəni, belə çıxır ki,
ilin 11 ayını ən azından yeni tariflərlə ödəməyə məcbur olacaq istixana sahibləri və istixanalarda məhsul yetişdirənlər. Bu da tərəvəzlərin ən azından kəskin qiymət artımına səbəb olacaq. Bu həm də onda fəsad, orada fəsad yaradacaq ki, Azərbaycanın hökumətin elan etdiyi proqramda kənd təsərrüfatı ixracı, məhsulları ixracı önəmli yer tuturdu və bununla bağlı çox odlu alovlu çıxışlar görmüşük son zamanlarda. Və istixanalarda qiymət artımı baş verəcəksə və maya dəyəri artacaqsa, Azərbaycan tərəvəzlərinin yaxın bazarlara çıxışı çətinləşəcək. Çünki yaxın bazarlarda qiymətdə rəqabət apara bilməsək, orada öz tutduğumuz o kiçicik yeri belə itirə bilərik. Yəni, ən azından bu fəsadları belə hökumət hesablamalı idi ki, yaxın bazarlara çıxardığımız tərəvəzin maya dəyəri artacaq və bizim çox ciddi rəqiblərimiz var. Bazarda çox böyük rəqiblərimiz var. Bu il bir balaca artım olmuşdu Rusiya bazarına çıxartdığımız tərəvəzdə. Bu da Rusiya-Türkiyə münaqişəsi ilə əlaqədar idi ki, Türkiyədən gələn mallara qadağa qoyulmuşdu və bunun əvəzində Azərbaycandan ixrac olunan məhsullar artırdı. İndi Rusiya-Türkiyə münasibətləri də düzəlib, Türkiyənin ixracı da artıb, ətraf ölkələrdən ixracatlar da artır. Hətta bəzi hesablamalara görə Latin Amerikasından Rusiyaya gətirilən tərəvəzlərin maya dəyəri Azərbaycandan daha ucuz başa gəlir. Yəni, bunu nəzərə alsaq, indiki istixanalarda da qiymətin artımını, maya dəyərinin artımını nəzərə alsaq, Azərbaycan məhsulları rəqabət qabiliyyətində itirəcək. Bəs əsas strateji məhsul olan taxılla, unla bağlı vəziyyət necə olacaq? Çörəyin qiyməti, məsələn, hansı həddə qədər bahalaşa bilər? Kiçik və orta sexlərdə pişirilən çörəyin həcmi Azərbaycanda kifayət qədər yüksəkdir. Yəni, səhv eləmirəmsə, təqribən 1100 sex fəaliyyət göstərir, kiçik işlətmə fəaliyyət göstərir bu sahədə və bu həm yüzlərlə insanı işlə təmin eləyir, gəlirlə təmin eləyir, həm də əhalinin tələbatını kifayət qədər normal şəkildə ödəyirdi. İndi bir anlıq təsəvvür etsək ki, çörək məhsullarının istehsalında ən çox işlədilən qaz və işığın qiyməti qalxırsa, bu maya dəyərinə mütləq təsir göstərməlidir. Azərbaycan reallığına uyğun olaraq, çox güman Azərbaycanda biraz qəribə qiymət artımı baş verir çörək sahəsində sırf. Çox zaman qiymət yerində qalır, amma çəki azalır. Çəkini azaltmaq yolu ilə tənzimləməyə üstünlük verirlər ki, insanlara o qiymət, yeni qiymətlər qorxutmasın. Bir müddət ola bilər ki, çəki azalması yolu ilə qiymətlər stabil qalsın, amma bir müddətdən sonra artıq məcbur olaraq həm çörək, şirniyyat, makaron vermişil istehsalı ilə məşğul olan kiçik sahibkarlar mütləq qiyməti qaldırmalı olacaqlar. Və bu qiymət artımının sonuncu ödəyicisi həmişə vətəndaşdır. Və vergilər də artsa, tariflər də artsa, bunun son ödəyicisi bizik, yəni vətəndaşdır. Sonuncu ödəniş vətəndaşın cibindən çıxır və bu vətəndaşa geri qayıdaraq çox böyük xərclərinin artırılması ilə vətəndaşa yansıyır. Son olaraq soruşum, milli valyutanın da vəziyyəti pisləşməkdədir. Siz ilin sonuna manatın nə qədər, hansı həddə qədər ucuzlaşacağını gözləyirsiniz? Çünki neft də artıq bahalaşmağa başlayır və yeni ümidlər yananır. Birincisi, neftlə bağlı məsələyə bir aydınlıq, bir cümlə ilə aydınlıq gətirmək lazımdır. OPEC təşkilatları dünən toplantıda bir qərar verdilər hasilatın azaldılması ilə bağlı. 8 ay, 9 aya yaxın idi bu danışıqlar gedirdi. Bu OPEC məcbur idi bu qərarı versin. Dünən bu qərar verilməsəydi, bir təşkilat kimi OPEC-in dağılması söz konusu idi, türklər demiş. Və indi bu qərardan sonra müəyyən dərəcədə bazarda qiymətlərin yuxarı hədlərə çəkilməsini, qalxmasını görürük. Təqribən 52-53 dollara yaxın neftin qiymətləri qalxıb. Amma qərarın özünü diqqətlə oxuduqda görürük ki, qərarın özündə ciddi problemlər var. Yəni, orada hətta rəqəmlərlə oynamaq var və bazarlar artıq bunu algılamağa başlayıb. Çünki İndoneziya OPEC-dən çıxarılıb, onun 700 minlik bir kvotası var idi. İndoneziya özü çıxıb ki, kvotasını razılaşmır, daha çox hasılat artırmaq istəyir və həmin o 700 min avtomatik azalmalı idi. Azalma faktiki qərarda 1,2 milyon bareldir. Deməli, bunun elə 700 minini İndoneziyanın təşkilatdan çıxarılması təşkil edir. Yəni, bazarlar artıq bunu algılamağa başlayıb. Bugün qiymət artımının sürəti xeyli aşağı düşüb. Hətta mən düşünürəm ki, axşama doğru qiymətin geri çəkilməsi prosesini biz izləyə bilərik. Yəni, neftlə bağlı proses bir mənalı deyil və qiymətlərin çox yüksək həddə artırılması şansı çox təəssüf ki, yoxdur. O ki, qaldı manata, manatı daha ciddi başqa təhlükələr də gözləyir. Bir neçə daxili amil var manatın ucuzlaşmasını çox sürətləndirə biləcək. Birincisi, mövsümlə əlaqəlidir. Azərbaycanda noyabr ayının sonunda yerli məhsulların demək olar ki, tamamən tükənir.
kənd təsərrüfatı məhsulları və dekabr, yanvar, fevral, mart, aprelin ortalarına qədər xarici məhsulların dominantlığı artır. Xarici məhsulların dominantlığı artdıqda təbii ki, dolların ölkədən çıxışı sürətlənir və dollara tələbat artır. Və bu mövsümü səbəbdir, hər il baş verirdi. İkinci səbəb bayramla əlaqədardır. Azərbaycanda çox pis bir ənənə var. Bütün dünyada bayramlar vaxtı endirimlər olur. Azərbaycanda bayram vaxtı qiymət qalxır. Və yanvar bayramı, yəni yeni il bayramları yaxınlaşdıqca qiymətlərdə yenidən yüksəliş müşahidə olunacaq ki, bu da manatın məzənnəsinə təsir edən amillərdən biridir. Üçüncü bir amil, daxili amil ehtiyatların kifayət qədər kritik həddə olmasıdır, valyuta ehtiyatlarının. Mərkəzi bank 4 milyard həddə saxlayıb, öz ehtiyatlarını bundan aşağı salmağı düşünmür və bu çox təhlükəlidir. Çünki Mərkəzi bankın ehtiyatları həm də hökumətə kredit danışıqları zamanı bir zəmanət rolunu oynayır. Və hökumət də istəmir ki, o ehtiyatlar azalsın. Neft fondunda da vəziyyət kritik həddədir, yəni bu il ayrılmalı olan dollar. Demək olar ki, o resurs tükənmək üzrədir, dollar resursu və ilin sonuna yaxın daha ciddi problemlər yaşana bilər. Xarici təhdidlər də var manatla bağlı, bütün valyutalarla bağlı. Bu da FED toplantısıdır. Federal Rezerv Sisteminin dekabr ayının 14-də toplantısı olacaq və çox güman ki, faiz artacaq. Və bu faiz artımı bütün valyutalara, o cümlədən manata negatif təsir göstərəcək. Yekun olaraq bir cümlə ilə onu demək mümkündür ki, ilin sonuna yaxın manatın məzənnəsi təqribən 1.90 civarında, rəsmi məzənnəsi 1.90 civarında ola bilər. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız ekspert Natiq Cəfərli idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.